Deyirdi, süd içən kimi qəbz oluram. Məsələn, çox adam da deyir, süd içirəm, qarın ağrısına düşürəm. Amma adam da var ki, deyir, süd içirəm, süd içən kimi məndə qəbizlik yaranır. Yəni, bu da fərqli. Bu 100-dən biridir. 99-u qov, 100-dən 1-in üstündə əsaslanmaq olmaz. Mən də rast gəlmişəm dediyinlə. Tamamilə düzdür. O 100-dən 1-dir, 1000-dən 1-dir. Əksər adamlarda isə bir mexanizm var, kimya var. Südlə turşu, yenə də deyirəm, qarşılaşır, yenə pencəyin, qara parçanın üstündə südü at, sonra bıçaqla təmizləyə bilmirsən. Mən də maşında bir dəfə Kleydir. daha getmədim. Kleydir, ay sağ ol. Dava dərman qalmadı. Gör, indi məndə bağırsaq nə günə qalır. Kleyləyir, yapışdırır. Doktor nə deyirsə, həzmi pozur. Süddən alınan, deməli, şordur, qatıqdır, pendirdir, nə bilim, nə istəyirsinizsə süddən alınan. O çox xeyirlidir. Hər gün yeyin də pendir təbii Festaldır. Festal, hər gün yeyin pendir. Amma məsələn südün özü ziyandır.